Növbəti çakra Saxasrara çakra. Saxasrara 7-ci çakradır. Mənası minləşək deməkdir. Yəni Saxasrara çakranın ətrafında olan energetik kanallar min ədəd gülləçəyini xatırladır. Saxasrara çakra yüksək və ali şuurun mənbəyi hesab olunur. İnsan burada öz əsl mənlə qoşur. Yəni kundalini enerjisi acına çakradan saxasraraya daxil olanda insanda demək sən hər şeyə və hər şey isə sənə çevrilir və belə bir hiss yaranır. Şuur sonsuza qədər genişlənir. Saxasrara kundalini enerjisi Saxasrara da kundalini enerjisi şakti enerjisi ilə, yəni ilahi enerji hesab olunur, şakti enerjisi ilə qovuşur və satori və yaxud samadhi hala əmələ gəlir. Buna təsəvvüfdə fəna fillah, bəqa billah deyilir. Əsl ekstaz, ilahi həz burada yaranır. Dünyanın ikili mahiyyəti, demək, Saxasrara çakrada ikili mahiyyəti itir, vəhdaniyyət halı meydana gəlir. Hər şeyi vəhdətdə görürsən. Yəni ki, Saxasrara çakranın açılmasına qədər insan dünyanı ikili görürdü. Amma Saxasrara çakra açılandan sonra, yəni kundalini bura daxil olandan sonra samadhi halı yaranır və samadhi halında insan hər şeyi vəhdaniyyətdə görür. Hər şeyi bir görür, tək görür. Yəni, la ilaha illallah və la ilaha illallah sözünün mənası burada öz əsl mahiyyətinə qovuşur. Yəni, Allahdan başqa heç ilə mövcud deyil, Allahdan başqa ilah yoxdur. Yəni, yeganə yaradan, yaradıcı qüvvə mövcuddur ki, həmin yaradıcı qüvvə bütün kainatı xəlq etmişdir. Əsl ekstaz, ilahi həzb burada yaranır. Bütün sualların cavabı, bax, Saxasrara çakrada tapılır. Ruhun və ağlın tam şəkildə sakitləşməsi baş verir. Yer üzərində insanın ruhi təkamülü burada bitir. Yəni yeni təkamülə başlanğıc verilir. Saxasrara çakranın açılması, yəni satori halı və yaxud samadhi halı bu insanın yer üzərində ruhi təkamülün bitməsinə işarədir. Yəni artıq insanın ruhi təkamülünün yeni mərhələsi başlayır. Bəqa billah halı burada başlar. Yəni insanın Allahda var olması. Yəni Saxasrara mərhələsində, yəni ki o samadhi hissi ki yaranır. Samadhidə insan da bu fəna fillah hadisəsi baş verir. İnsanın demək ki məni burada yox olur. Yəni individual mən yox olur və vəhdaniyyətə qovuşur və növbəti kamilliyin növbəti mərhələsi başlayır və bu da bəqa billah adlanır. Yəni insan artıq əbədiyyətdə öz varlığına qovuşur, öz yəni ki əsl məninə qovuşur və özünü burada tapır. Yəni ki insan başa düşür ki, anlayır ki, dərk edir ki, o həmişə var olmuşdur və həmişə də var olacaqdır. Saxasrara mərhələsində ego min parçaya bölünür. Ona görə də min ləçək kimi bu simvolizə olunur və insan həmin hissi keçirəndə, yəni bu Saxasrara mərhələsində, kundalini və Saxasrara mərhələsi daxilində insana elə gəlir ki, o sanki artıq ölmüşdür. Yəni ki, bu egonun ölməsi deməkdir. Bu his çox böyük bir hissdir, çox böyük bir insanda, çox insanın həm psixoloji, həm fiziki olaraq insanda çox böyük dəyişikliklər baş verir. Əlbəttə ki, müsbətə doğru bu kamilləşmə, müdrikləşmə mərhələsidir. Bu mərhələyə yoqada nirvakalpa deyirlər. Və əlbəttə ki, bu mərhələ artıq ilahi müəllim mərhələsidir və bu ilahi müəllim mərhələsi bəlkə də ola bilsin ki, bu övliyalar da həmin bu mərhələyə qədəm qoyurlar. İndi onlar bunu, yəni ki, yəni onların yerində görə insan özünü hiss eləsin ki, bilsin ki, o hansı mərhələdir. Amma qeyd edər ki, hər bir insan bu mərhələyə çata bilər. Yəni bu mərhələ, bu mərhələni necə deyərlər, özündə hiss edə bilər və bunun üçün də əlbəttə ki, buna layiq olmaq lazımdır. Ruhi baxımdan layiq olmaq lazımdır. Və insan ruhi baxımdan saflaşmalıdır, ruhi baxımdan inkişaf etməlidir, təkamülə uğramalıdır və ki, ustad mərhələsinə çatsın. Yəni ki, bu artıq insan ustad mərhələsinə, müəllim mərhələsi çatır və bu mərhələdən sonra artıq insan kimisə, kimlərəsə, nəyisə, yəni bu baxımdan, yəni ruhi elmləri, ilahi elmləri
öyrədə bilər, təbliğ edə bilər, qid ola bilər, yəni yol göstərən ola bilər. Yəni biz sadəcə olaraq bu bir maariflənmə xarakteri daşıyır. Yəni çakraların öyrənilməsi, onlarla bağlı düşüncələr, fikirlər. Əlbəttə ki, inşallah Allah bizə də, hər birimizə saxasrara mərhələsində çatıb həmişəlik dünyanın əzab və istirablarından azad olmaq nəsib edə biləcək və əlbəttə ki, cəm şəkildə bütün canlıların demək necə deyərlər, xoşbəxtlik əldə etməsi şansı var və hər bir canlı insan da daxil olmaqla həyatda demək xoşbəxt olmaq, əbədi səadətə nail olmaq necə deyərlər, hüququ var. Yəni, bu onun ruhunun bir tərkib hissəsidir. Hər birinizə ilk növbədə həm ruhi baxımdan, həm də fiziki baxımdan sağlıq arzu edirəm. Uğurlar, növbəti video mühazirələrimizdə görüşənə dək. Sağ olun. Təşəkkürlər.